Məni izləyən hər kəsə salamlar, salam olsun. Bu gün mən qışa hazırlıq görən xanımlar üçün çox-çox ləzzətli, hər kəsin sevdiyi leçunun necə hazırlandığını paylaşıram. Salatın tərkib hissəsi videonun aşağıma bölməsində olacaq. Əvvəlcə mən 2 kiloqram yarım pomidorun üzərinə sıxana kimi qaynar su töküb bir-kənarda gözlədirəm. Və həmin müddətdə tərəvəzlər doğrayıram. 1 kq soğan doğrayacam. Soğanları əvvəlcə 2-yə, sonra isə yenidən 2 hissəyə bölüb nazik-nazik doğrayıram. Sonra isə köchlər gördüyünüz qayda ilə doğrayıram. Saçmaq lazımdır ki, nə çox qalın olmasın, nə də nazik. Qalın olanda çiç bişir, nazik olanda da əzilir. Çücü doğradıqdan sonra isə gördüyünüz qaydayla 1 kq rəngli bibəri təxminən 3-4 sm qalınlığında doğrayırıq. onda isə pomidorların qabığını asanlıqla soyub ağ yerini təmizləyirəm və təxminən 5-6 santimetr qalınlığında doğrayıram. İndi isə doğranmış soğanın üzərinə bir stəkan bitki yağı, bir xörək qaşığı və bir nənə də yarsa tuz əlavə edib bir qədər qovrulması üçün piltənin üzərinə yerləşdirirəm. Soğanın qovrulması təxminən 7-8 dəqiqə vaxt apardı. Qovrulduqdan sonra isə üzərinə doğranmış yer çöklərini və stəkənin başı bir barmağa aşağı şəkər tozu əlavə edib qarışdırıram. Təxminən 5 dəqiqədə yer çöçü ilə birlikdə qovrulur. Кей dedim ki, istifadə etdiyimiz stəşən ölçüsü 250 ml-də. 5 dəqiqə vaxt keçdikdən sonra qovrulmuş tərəvəzlərin üzərinə pomidoru yığıram və qaynağına kimi qarışdırmıram. Tərəvəzlər qaynamağa başladığıda qarışdırıb üstərinə bibərləri əlavə edirəm və qaynaynə kimi gözləyirəm. Bunu da qeyd etdim ki, indiyə kimi hazırlanma prosesi piltənin yüksək istiliyində, yəni çür istiliyi də idi. Artıq bütün tərəvəzləri əlavə etmişəm və qazan qaynar sənin istiliyini azaldıb orta istiliyə qoyuram və 40 dəqiqə orta istiliydə qaynayır. Salat qaynama müddətində ara ara qarışdırmaq lazımdır. Artıq 35 dəqiqədir qaynayır və mən üzərinə yumru istiotları əlavə edib 5 dəqiqə də qaynadıb götürürəm. Sonda isə şitinə duzuna baxıb, əgər şitdirsə, bir qədər duz əlavə etmək olar. Salat hazır olduqdan sonra isə mikro dalğalı sobada istiləzilmiş bankalara yığıb, təzə qapaqlarla bağlayırıq bankaları sobada və yaxud da su buxarında sterilizə etmək olar. Əgər təzə qapaqlar yoxdursa, 10 dəqiqə isti suda saxlayın, sonra bağlayın. bankaların qapağını bağlayıb çevirdikdən sonra 12 saatda yaxın istədiyin arasında saxlayıram. Sonra isə istənilən yerə qoymaq olar. Və bir videonun da sonuna gəldik. Yəqin ki, toxlarınız neçə onun necə ləzzətli salat olduğunu bilir. Əgər salatın hazırlanması xoşunuza gəldisə, videonu bəyənməyi və birsonrakı videolarımdan xəbərdar olmaq istərsənizsə kanalıma abunə olub zil açmağı unutmayın. Bir sonrakı videolarda görüşmək ümidi ilə. Sağ olun, sağ-salamla qalın. Allah ay amanət olsun. Allah hər birinizin evini, səfrəsini ruzlu, bərəkətli və huzurlu etsin. Amin.